İsraildə Azərbaycanın turizm nümayəndəliyinin Tel Aviv ofisinin açılışı baş tutub. Bu nümayəndəliyin açılışı Azərbaycan və İsrail arasında turizm əlaqələrinin inkişafına təkan verəcək. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev açılış mərasimində iki tərəfli turizm əlaqələrinin möhkəmlənməsindən də danışıb. O, çıxışı zamanı həmçinin Yahudi irsinin bugünədək Bakı, Quba, İsmayıllı, Oğuz və digər rayonlarda qorunub saxlanıldığı, Qubada yerləşən Qırmızı qəsəbənin dünya üzrə İsraildən kənarda dağ Yahudilərinin kompakt şəkildə yaşadığı yeganə yer olduğunu qeyd edib. Agentliyin sədri İsrailli turistlərin tezliklə işğaldan azad olunmuş tarixi Azərbaycan torpaqlarına da səfər edə biləcəklərinə inamını ifadə edib. Hazırda hava nəqliyyatı vasitəsilə 80-dən çox ölkənin vətəndaşı Azərbaycana səfər edə bilər. İsraillə bu ölkələr arasındadır. Beləliklə, mən sizi Azərbaycana turist kimi səfər edərək, evdən kənarda özünüzü evinizdəki kimi hiss etməyə dəvət edirəm. Sonda mən İsrailli həmkarlarımıza bizə göstərilən səmimi qonaqpərvərliyə və davamlı dəstəyə görə təşəkkür edirəm. Hər birinizi yenidən Azərbaycanın turizm potensialına bir daha baxmağa çağırıram. Tədbirdə çıxış edən İsrailin turizm naziri Yoel Razvazov bildirib ki, 2021-ci ilin avqust ayında Azərbaycanın ticarət nümayəndəliyinin, eləcə də turizm nümayəndəliyinin açılması, indi isə bu ofisin açılışı Azərbaycanla İsrail arasında iki tərəfli münasibətlərin daha da möhkəmlənməsinə, turizm əlaqələrinin genişlənməsinə xidmət edəcək. Səfər çərçivəsində həmçinin Dövlət Turizm Agentliyi ilə İsrail Turizm Nazirliyi arasında turizm sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Sazişə əsasən tərəflər turizm sahəsində əməkdaşlığı inkişaf etdirmək, hər iki ölkənin turizm idarəetmə orqanları, turizm assosiasiyaları, təşkilatları və müvafiq şirkətləri arasında əlaqələrin qurulmasına, o cümlədən tarixi, rəqəmsal, ekoloji, macera turizmi üzrə əməkdaşlığı genişləndirmək, mədəni irs və dini məkanlara səyahətləri təşviq etmək öhdəliyi götürürlər. Məsafə baxımından yaxınlıq, elektron vizanın mümkünlüyü, təhlükəsiz səyahət və mədəni əlaqələr Azərbaycan və İsrail arasında turizm münasibətlərinin inkişafında əsas amillərdəndir. 2019-cu ildə Azərbaycana 47 min İsrail vətəndaşı səfər edib. Biz ümid edirik ki, Azərbaycan Hava Yolları və İsrailin Arkia Hava Yolları şirkətinin əməkdaşlığı ilə tezliklə bu rəqəmlərə qayıdacağıq. Bu yay Azərbaycanda çoxlu sayda İsrailli qonağı qarşılayacağımıza ümid edirik. Sərgi zamanı İsrailin turizm naziri Azərbaycanın milli stendini ziyarət edərək təqdim olunan turizm məhsulları ilə tanış olub. Azərbaycanda böyük Yahudi icması yaşayır. Təxmini 10 minə qədər adam qalıb orada, xalq hazırda. O, dağ Yahudilərdən və Aşkinazi başqa Yahudilərdən ibarətdir. Azərbaycan İsrail üçün bir qardaş dövlətdir. Qeyd edək ki, 2019-cu ildə Azərbaycana səfər edən İsrail vətəndaşlarının sayı 47 min nəfər təşkil edib. Bu da 2018-ci il ilə müqayisədə 17,3% artım deməkdir.